Amilan mimma enti Şamide bir gün bu kole penditen Gördü gelir menziline ahrimen Hami ahli şey Hami ahli adam Maksusen güzel tezye konularımız Azizlerimiz vardılar Ben cesaret edeyim mahsarlarında Ben de özüme vazife bildim büyünleri Hazır Gafur Hanım şehrin ki Özü bilen şehadet hanım rügeye dokla Yani bu gece güzel balanın mətisinde hanım rügeye yok ne İşte de daş məddahlarımız şu ərahamızdan cazırımızdan her yer 90 durat sana gözler ve kurban Böhlerim Hacı Emin Ay Əsənzadən Şəbihxanlarımız ki mətisimizde vardı Hamılarına kurban ol Kaçtık çanlıq dalal dinmədi Bir atana məhrəm ilə minmədi Şamidə bir gün bu qole pənditən Gördük gelir menziline ahrimen Geldi Yazid'in kızı Viraniye Tavsala ot menzeli pervaniye Gördü bir üç yaşta kızı garepuş Kuşeye menzilde oturmuş hamuş Açtı dilin zehrini akrep kimin Ya ve sözüm başladı merhep kimin Sesledi ey dokterini kume av Tozlu telün kalbimi etti kebap Kavre bulut misli neden dolmuşsan Rügeyye gül kimi aya niye bes olmuşsan Cari olup suret ve gözyaşın Olum ya ellerde ölüp kardeşim Rügeyye niye bu hale kalıpsan Sen nece şehzade sen eytire bak Hakin siyah gülsen tüm tacı ter O be kalıp öhler ustadlar Hacı Məhsul Hacı Gafrası etcan Həmişe alçaq adam, əskik adam alçaq alçaq danışar, əskik danışar, bir ədəb olur. Elə alçaq adamın balası da bir ədəb olur. Gördülər istəyir rüqəyyə dil yarasında. Diqqət ilə bax mənim iqbalimə, İzzətimə şovkət o iclalimə, Rüqəyyə mən babama eyliyərəm iftixar, Əfsar o sərləşəri var bir şomar, Seytereye nesve cehan bizdedi Saltanatı kovnu mekan bizdedi Çekme bu endaze gəm o möhnəti Sağ ilə çoxdur babamın hürməti Rügeyye gel seni mən qəsrimə mehman edim Qəlbi yaran dərdi və dərman edim Gördüler bir defa Rügeyye bak diyemezsin Zeynep'e Hüseyin'in balası O ki dedim fermandehiye kolunda kova deste Rügeyye Selam fermandeh hanım Rügeyye diye sen selam Mamı sen kim fermandeh diye sen selam Ah taneli yok deydi Tane oku deydi ki ol kol kebe Baxdı göz altı birbisi Zeynep'e Molca gelip gayreti derya kimini Geldi dile caddesi zehra kimini Binti Yezide dedi ol mehliqa Heç bilirsen mən kimem ey bi vefa Ya semen ey qorşan ey peygamberem Nuh Hacer ey qafil ey heyderem Hafiz ayini necabet menem Fatih meydan metanet menem Şahid tefsir şehadet menem Nazir tesbir şücaat menem Varis sultan adalet menem Navşer ahkam şeriat menem Sayemize dal dalanar Cebrail Leblerim altından akar selsebil Emmelerim marifet ustad idi Xutbeleri xutbeyi azad idi Emmelerim marifet ustad idi Xutbeleri xutbeyi azad idi Yazidin kızı gənc həqin Qohəri şəhvariyəm
bibimün xırda ələm dağrıya. Qurban ol. Başla dolan. Şəmzə həqin taş, taş, taş. Taş, taş. Du başla dolan. Tu gözlərə qurban. Dedi, bir yapışdı. Dedi alçaq adamın qızı da alçaq olar, elə belədir də ha. Bu kimlərdən tərifləyib, bu nəyindən tərifləyib? Bu dedi mənim bax gərdən bəndimə. Lalu cavahur elmas. Xalib Hüdayə gör nə cavab verdi. Dedi Yazidin qızı istəsən Allah Can eşkelin, Hacı Emin eşkelin, hamıza qurban olum, aşıqan rüqayya, Cavid can, hamızın başıza dolanlar. Sayamı yadan dalanar Cebrail, ləblərim altınlan akar sarsabil, əmmələrim marifət sağ idi, xotbələr xotbəyi azad idi, gəncə hər gün qovhər şəhbəuriyəm, mən bibim xırqa ələm dağrıyəm. Alimiyəm xilqətinə səvrinə, xalqimiyəm xalqinə dərbəuriyəm. Alimiyəm sufiyə ələqizi, xərbər cənnəti müəlləqizi, başinə hər qaz hələ bağlayar, fəxr-i nisav hazrat-i zəhrəqizi. Səbrəliyər dərd-i qəm o mühnətə, halkı mənim dərdə şəkil bağqızı. Cövrəçi ulduzlara zeyliyər, qalbı şəhirə yəyə tolaz bağqızı. Leşlər tutan olasan, avcah ol, yazidin zülgəyiyəm, Hüseyin balası. Leşlər tutan olasan, avcah ol, xoqtelamaz. Dilinler yol kızı bak çarpı bana mehsiratına ne olaram baba ben de babam tek size başlayın göz ver kurban göz ver kurban olun kel başlayın Başlıda dolanın. Bağışlayın ha. Hamza kurban olun. Kəlbə məhsul. Başlıda dolanın. Əbbasiyə yadıma düşdü. Sənə kurban ol. Şəbi Şəhadət Həzrəti Hüdayə heyətimiz orada olar. Hamza Hüdayənin heyətinin qonağı olar. Dilə doğrudan Hacı Mohsen bir hərarət yönətəydi. Allah şahiddə şehir də getirməmişdim ki, bir gecə oxuyam. Fəqət gördüm ki, bu şuuru şovqdan dedim, Mohsen bu şehir burada dediyə dedim, icazə versin. Başıva mən dolanım. Adımı yazdırım da, xanım bir gəyən dəftərinə. Səvabın hədiyə edəyəm, Kərbə Musa. Gözəl balın ruhinə. Ey, bizə nal səzav deyə. Yazidin qızı çox nal səzav dedi. Başarmıyor ki, adam balası deyir ki. Sözü bilmək ki, nə deyəcək ki. Ali İmam balası dayıb dedi ki, ey bizə nə ol səzav deyən, dini xuda bizimkidir, qulləyə eşqə nəsb olan qanlı liva bizimkidir, mülk-i rəca bizimkidir, mülk-i bəqa bizimkidir, külk-i rəca bizimkidir. Kuh-i Ebu Ubeysi'də zikr-i dua bizimkidir. Qavr-i Herav'da cilve-i hemd-i sena bizimkidir. Sure-i Hel-Ata bizim. Avye-i Gülkefa bizim. Me'ni-i İnnema bizim. Encümen-i Kesa bizim. Şöhre-i Lavfeta bizim. Ka'de-i Hedinama bizim.
bizim, muhalak o halak bizim, roşani halak bizim, zavhu celal kudreti devleti, zavhu celal kudreti devleti nuhtebek bizim, allemehul beyan bizim, rabbehu cennetan bizim, vüs'eti asuman bizim, cenneti vüs'eti asuman bizim, izzeti kehkeşan bizim, aşık-ı müsteğan bizim, havlik-i lavmeçan bizim, bağda bizim, sabu bizim, mest-i cemal-i-hu bizim, zülle-i tofle-hu bizim, kanman olan kuzu bizim, andala hulli ethari, tavkine-i mütehara, andala huni eskere, andala ruhi ekbere, andala nehri ergemi, hakiyet bil avvere, yedi çöğün, yedi çöğün celalinin fikrini basman atmışsa, lehze be lehze ömrimi eşli kudaya satmasa. Bah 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 indi bah bah bu bendine. O sen bağışla beni. Bir bendine. Aşuva men dolanın sen. Hamza Kubalaz Mustafa. Azizler. Fikri eleme. Takdim edeyim gayretli yaşamda. Fikri eleme babamı ölüp kusseler nasibiye. Vah vah vah. Fikri eleme aç olsun. Aziza fikri eleme babamı ölüp kusseler nasibiye. Ya ki sipahı matemin gemzede destekim. Baba, halkı mezarlıyım, şeref devletinin sefiriyim, Suriye istikametim, cildiği meyrevindeyim, ben bu sorunluğum kimin başta ne yolda giyeyim. Bah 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 bah. Bir de okuyorum, beni daya sendim. Bir niyet ele, aşıkan Zeynep'in parçasıyla, bu hemşehriler, bu gözeller. Hele mi Hazreti Bügeyye'de çıkartacağız ağabey? Hamılığın baş başa bile. Okuyak da üstü, çeş, çeş. İnşallah. Fikri eleme babam ölüm kussalarını asiriyem. Yav ki sipahı mavtemin, gamza da dastı giyirgen, pavti mezavdı gen şeref devletinin. Safiriyem. Suriye istikametem, cilveyi menevin yetem, ben bu hanım bir bilçimin başta ne yok ettim yetem. Lan ne iş oldu deyye? Ne iş oldu? Demen öldü. Lan ne iş oldu? Ha? Lan ne iş oldu? Lan ne iş oldu? Lan bu hanım bir bilçimin. Evin abad, evin abad, evin abad. Elə həm o gözəl şeir Hacı Qəfrinin şeiridir, həm bu mən oxuduğum şeir ki, Hacı Məhsud inşallah bir qismət olar. Hələ Şəhv Şəhadət Xan Urqay Hacı Məhsuddan məhsərində oluyor ki, bu məhsuddan sonra Hacı Məhsud Hacı Kəbir çıxar deyilər. Doğrudan o hal deyəm Hacı Məhsud. Elə biləyəm elə Şəhv Şəhadət Xan Urqayyə. Allah səni yan veriyəm Xan Urqayyə əmrimətinə. Bu gecə bizim heç birimizi buradan əli boş yola sal.